Singapur'da Framax tipli tankerlerden birincisinde Şuşa gəmisində çürənkli bayrağımızın kaldırılması ve tankerin istismara verilmesi mərasimi keçirilib. Azərbaycan Xəzər Dəniz Gəmçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev bildirib ki, Azərbaycan gəmçiliyinin bugün yeni dövrə qədəm qoya bilməsi Ulu Öndər Heydər Əliyevin zamanında gəmçilik sahəsində göstərdiyi dəstəyi. Bu sayede strateji baxışın məntiqi davamıdır. Hazırda Prezident İlham Əliyev müasir nəqliyyat, o cümlədən gəmçilik siyasətini layiqincə davam edir. Məhz Aframax tipli tankerlərin alınması da dövlət başçısının birbaşa dəstəyi və diqqəti ilə mümkün olub. İndiyə də Azərbaycan gəmçilik tarixində istismar edilən ən böyük tanker 13 min ton deadweight-ə malik olub. Beləliklə, həmin gəmilərdən təxminən 10 dəfə böyük Aframax tipli tankerlərin alınması ilə Azərbaycan gəmçiliyi yeni dövrə qədəm qoyur. Aframax tipli tankerlər Xəzərdən kənarda fəaliyyət göstərməklə SOKAR-ın eləcə də digər sifarişlərinin xam neft yükünün daşınmasına həyata keçirəcək. Bircə layihə çərçivəsində istismara qəbul edilən Aframax tipli tankerlərdə məhz ölkə başçısının qərarı ilə Qarabağ, Şuşa və Zəngəzur adlarını daşıyacaq. Bir müddət əvvəl yerli bazarda uğurla buraxılan ASKO istiqrazlarından cəlb olunan vəsait söz gedən Aframax tipli gəmlərin alınması layihəsi üzrə ASKO-nun payının maliyyələşdirilməsinə yönləndirilib. Onda qeyd edək ki, layihə çərçivəsində alınan digər iki Aframax tipli tanker, Qarabağ və Zəngəzur tankerlərinin də Xəzərdən kənarda istifadəyə verilməsi işləri tamamlanmaq üzrədir. Gəmilər yaxın həftələrdə növbəli şəkildə istismara veriləcək. Kamil Eldaroğlu, ASTV Xəbər.